Dikkat yetirin. Üstündeki naxışların hamısının eskizi Əli Səttar müəllimin öz əli ilə işlənib. Ümumiyyətlə bu çox dəyərli bir xalatdır ki, bizim günlərimizə qədər qorunub saxlanılıb. Qəribədir. Keçmişə gedərdim, yoxsa gələcəyə sualını çox insanlar keçmişi söyləyirlər. Çünki keçmiş bir nostalgiyadır. Keçmiş bir gördüyümüz və hiss etdiyimiz duyğusunda olduğumuz bir yerdir. Gələcək isə bir qədər mücərrəd olur hər zaman və bizim nələri gözləyəcəyini biz ancaq təsəvvür edə bilərik. Odur ki, xalatın bu üzünü giyinərək ofsunu oxuyuram. Amaravati, Amaravati Chandrika, Kintamani, Kintamani, Ishvara. Hürmətli xan həzrətləri. Xan? Min fərsəx yol keçir. Yoxsa mən doğrudan da... Hüzurinizdə baş əymiş. Uzaq ölçədən gələn təzirdə... Xan əzrətlərinə mərhəmət istəyirlər. Qulaq asıram. Mərhəmətli xan, uzaq Xarəzmdən karvanla gələn tacirlər... Yey kimi çapıq. Dəvə kimi yorulmaq bilməyən. Ceylan kimi gözəl. Səmən datı. Həşəmətli xandan qəbul etməyi xahiş edirlər. Belə xahişi həmişə yerinə yetirməyə hazıram. Ata baxmaq istəyirəm. Şirvanşahlar Sarayının aşağı həyəti. Yadınıza gəlirsə, xan ənama baxmaq üçün pəncərəyə yaxınlaşır və həyətdə atı seyr edir. At təxminən bax bu skamyalar olan yerdə dayanmışdı. Xan bəyənir və Əliağa Ağayevin səsi ilə Əla! Söyləyir və buna münasibətini bildirir. Bu yerdə saray əyanları haqqında və bu əyanların obrazlarını yaratmış aktyorlar haqqında əyləşərək sizinlə bölüşmək istəyirəm. Sehirli Xalat bədii filmində ən çox sevdiyim səhnə məhz həmin o epizodlardır. Çox qəribədir. Bir anlığa təsəvvür edək ki, bu xan obrazını Əliağa Ağayev deyil, başqa bir aktyor yaradıb. Mənə elə gəlir ki, film belə alınmazdı. Yaxşı məsləhətinə görə ən am alacaqsan. Əli Səttar Atakiyev bundan əvvəl Olmasın Bu Olsun filmində çalışmışdı, operator kimi. Və bu filmdən yaxşı tanıdığı böyük sənətkarları Sehirli Xalat bədii filminə dəvət etmişdi. Əliağa Ağayev, Ağa Hüseyn Cavadov, İsmail Osmanlı və digər aktyorlar həm o filmdə, həm də burada var idilər. Bu filmdə ümumiyyətlə götürsək, saray əyanları arasında çox maraqlı personajlara rast gələ bilərik. Məsələn, Hüseyin Ağa Sadıqovun qəhrəmanı. Əli Kağ, bax, sən indidən ölürsən ki? Ölürəm. Bəlkə o xanı donuza döndər. Yox, yox, mənə nə deyirlər desinlər, amma onu göndərməsinlər. Yəni, niyə? Niyə? Ona da, o murdar heyvana. Allah eləməsin, Allah eləməsin. Allah eləməsin. Münəccimdən başlayaq. Məmməd Sadıqov ifa edib. Onun səsindəki o qeyri-adilik çox gözəl uyuşur həmin bu filmə. Qudrətli xan həzrətləri! Qudrətli xan həzrətləri! Göyün 7-ci qatında müştəri, kəyvan, mürrih, utəridə və nahid ulduzları taxt-ı səltənət üçün təhlükəli vəziyyətdə asılıb qalmışlar. Kül mənim başıma, dilim söz tutmur. Mənə qarşı təhlükə var. Elədir hökmüdar. Ulduzlar göydə dəhşətli hadisələr göstərir. Ölüm, ölüm hadisəsi. Məsir! Təlaş etmə, xan. Bax, Süleyman Peyğəmbərdən qalmış bu tilsimdə 777 əfsun yazır. Bunlar böyük hökmüdarı, bütün bəlalərdən hifz edər. Düşmanlarını isə taun, vəba və ishal xəstəliklərindən müftəla edərlər. Bu barədə baş vəzirin fikri nədir? Ağa Hüseyin Cavadırdı, baş vəzir. Onun dilindən qeyri-adi sözlər biz eşitməyə başlayırıq. Bəs biz onda sevimli xanımızı necə məth edərik? Özünün məddah olmağını burada vurğulayır. O istəsə bizi itə, eşəkə və yaxud qurbağaya döndərək. Onda biz hökmüdarımızı necə məth edərik? Axı biz ona hürərik.
veyahut quruldarı. Yeri gelmişken, Ağasən Cavadov Əlsəttar Atakişiyevin çox sevdiyi sənətkarlardan olub. Məhz buna görə özünün çəkdiyi bütün filmlərə, həm nağıl, həm də ciddi filmə çəkmişdi. Və onun dilindən çıxan o sözlər isə ümumiyyətlə zərb məsələdir. Bu yaramaz uşağın böyüyüb kim olacağını düşünəndə adamın tükləri biz-biz olur. Ya, o böyüməyəcək. Cəllad! İsmail Osmanlı bu filmdə vəzirlərdən birinin obrazını yaradıb. Yadınıza gəlir, xana o qoca kişinin günahlarını sayarkən bəhanə tapa bilmir. Cinayətlərini sayın. Ədalətli xan, əvvəli o saray bağçasına girib. İkinci o murdar nəfəsi ilə bağçanın havasını zərriyib. Üçüncü o çiftli çarıqları ilə saray bağçasının torbağını tapdalayıb. Dördüncü... Kifayətdir. Yeri gəlmişkən, qoca kişi obrazı, Ələkbər Hüseynzadə, o tanınmış aktyordu və birinci Arşınmalılan bədii filmində o bir obraz yaratmışdı. Sultan bəy obrazı. Yadınıza gəlməlidir. Çox kaloritli bir obrazdı. Ədalətli xan, 50 ildir ki mən bu yolla hər gün sarayın yanından keçib işə gedirəm. İndiyə kimi mənə deyən olmayıb ki, burdan keçmək olmaz. Hə, deməli sən boynunu alırsan ki, saraya qəsdən yaxınlaşırdın. Mən saraya yaxınlaşmırdım xan, yanından keçirdim. Söz! Özünü axmaqlığa qoyma. Yanından keçmək, yaxınlaşmaq ikisi də birdir. Və nəhayət qonaqlar haqqında, filmdə gəlmiş müsafirlər haqqında, bu rolları yaratmış aktyorlar haqqında danışmaq istərdim. Məmməd Sadıq Nuriyev, böyük aktyorumuz və onun yanında dayanan Əli Xəlilov. O peşəkar aktyor deyildi, kinostudiyada çalışırdı, amma bir neçə filmdə maraqlı rollar yaradıb. Yadınıza gəlir, onu bağışlamaq olarmı bədii filmində? Primus düzəldirəm deyə söyləyən o cinayətkar. Ümumiyyətlə götürsək, mənə elə gəlir ki, Sehirli Xalat bədii filmində ən maraqlı epizod, filmin ən gözəl epizodları məhz keçmişdə xanın sarayında olan epizodlardı. Axı mənim günahım yoxdur, nəvələrimə yazığın gəlsin. Arxayın ol, nəvələrinin qayıbsına qalan tapılar, xəzin edər, üçün də qul edib aparsan. Xan, adamın vicdani olmalıdır. Sən xana dər körgətirsən? Cəllad, kəs dilini! Zülm etmək, şərr atmaq murdar sifətlərdir. Üçündə acın bələyinə fəşələsin! Lənətə gələsən! Dalım xan, səni cinlərin qədər... Bu qocanın qarqışıdır! Sənin nə ixtiyarın var? Cəmat! Bu ulduzların göstərdiyi bəladır! Sən elə bilirsən, zülmünün qabağını alan tapılmaz? Donuzun biri donuz. Nə? Sirdaş 50 il əvvəl çəkilmiş Sehirli Xalat bədii filminin çəkildiyi məkanlarla sizi tanış etməkdə davam edir. Növbəti epizod, maraqlı epizod. Rəşidin saray əyanlarından canını qaçıb qurtarmasıdır. Xan onu tutmaq əmri verir və Rəşid... Tütün! Tütün onu! Cəllad! Ayanım! Söyləyərək qaçır. Saray içərisində əyanları aldadaraq pəncərədən atlanır və burada dayanmış atın belinə minərək bu həyəti tərk edir. Tez olun, tutun! Aşağıda dayanmış atın belinə minir və bax, bu hissə ilə çaparaq Şirvanşahlar Sarayının aşağıdakı həyətində həmin o açıq qapıdan çaparaq, çıxaraq canını qurtarır. Geri gəlmişkən, həmin filmdə Rəşidin təqib olunma səhnələri İsmayıllı rayonunda lentə alınıb. Hacıbəyli küçəsində Bakı Baş Poç İdarəsinin yaxınlığında köhnə sirkin binası yerləşirdi. Həmin o sirk ki, onun heyvanlar, vəhşi heyvanlar saxlanılan yeri, daha doğrusu pələnglər saxlanılan yeri
Sehirli Xalat bədii filmində yer alıb. Yadınıza gəlir pioneri, yəni Rəşidi, ondan sirri almaq üçün xüsusi olaraq fərraşlar onu yerlədirlər və bu zaman o sirri vermir. Həmin epizodda mağaranın içərisində sanki bir dərinlikdə mağarada pələnglər saxlanılırdı. Əslində, həqiqətən pələnglər, vəhşi heyvanlar həmin o mağarada saxlanılırdı, yerin içərisində olan. Amma Əli Səttar Atakişiyev peşəkar rejissor idi. O, buranı da bir qədər dekorasiya ilə bəzəmişdi ki, qədim mağara effekti yarada bilsin. Yeri gəlmişən, həmin o epizodu çəkərkən qəribə bir hadisə baş verir. Rəşidi, Azər qurbanlını fərraşlar yerləyirlər və bu zaman onun qorxudan ürəyə gedir. Ora bax. Başa düşdün? Mən heç nə deməyəcəm. Gəlliyin. Bir. İki. İki yarım. Bir də iki yarım. Yanar, mənə yazığın gəlsin. Gəl bu sirri mənə aç. Yoxsa xalm boynumu vurdurar. Deməyəcəyəm. Deməyəcəksən? Ona bundan da ağır işgəncə vermək lazımdır. Böyük hökmüdar, əmr et boynumu vursunlar. Razıyam. Təki canım bu piyanarın əlindən qurtarsın. O ölümdən də qorxmur. Hələ sirri öyrənməmisən? İkinci Azərbaycan filmi düşünmək çox çətin olar. Ki siz musiqinin bu dərəcədə uyğunluğunu duyasınız. Filmin əvvəlində, filmin sonunda və film boyu əsas leitmotivdən savayı bu film üçün Arif müəllim xüsusi olaraq bəstələr edib. Pionerlərin gələcəyə və keçmişə getdikləri an tən ortada kadrın fırlanması ilə müşahidə olunan parça çox çətinliklə yazılırdı. Amma Arif müəllim bunun öhdəsindən hədsiz dərəcədə bacarıqla gəldi. Çitrakuda, çitrakuda işvar. Çitrakuda o, çitrakuda o işvar. Ayravana. Ayravana gedirik. Yox, Ayravana, Ayravana, Çandrika. Ayravana, Ayravana, Çandrika. Hani taxtı tacın? Hani vəzir vəkilin nökərlərin? Onlar hara dağılıb gediblər? Ola bilməz ki, bu bir dəstə yaranma uşaqdan qorxub qaçırlar. Daha yerə vəzir vəkilini axtarma. Onlar hamısı keçmişdə qalmış. Şah minarəsinin məscidi. Xan ora çıxır və əmmaməsini açaraq ondan bir tros kimi, bir ip kimi istifadə edərək aşağı enir yüksək sürətlə. Yeri gəlmişkən, həmin yeri kaskadyor oynayıb. Amma qalan bütün yerlərdə, hər birində Əliağa Ağayev özü çəkilib. Ən maraqlı gələn cəhət mənə bilirsiniz nədir? O, əlinin bircə işarəsi ilə və bircə hərəkəti ilə əmmaməni yuxarıdan nə cür açdığı indiyə qədər mənə məlum deyil. Pionerlərdən biri orada qalır. Bu pionerin adı Arif idi və o, xanın hara qaçması haqqında onu təqib etməyə çalışan pionerlərə xəbər verməli idi. Pionerlər isə yeraltı yollarla yenidən qaçaraq xanı təqib etmək üçün yola çıxırlar.